Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat kəsəbəsində 118 nömrəli marşrutun yoluna yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 1,8 sot torpaq sahəsində inşa olunub, 2 mərtəbə 5 otaqdan ibarətdir. Qaz, su, işıq daimidir, istilik sistemi kombidir. Ətraf tam yaşayışdır, sənəd torpağın çıxarışıdır, evə də çıxarış almaq mümkündür. Qiyməti 85 min manat, real alıcı indirim mümkündür. Evin 4 bir tərəfində keçid var, yolu asfaltdır. Burada evin kombisidir. Həyətə iki maşın rahatlıqla daxil olur. Evin birinci mərtəbəsində dəhliz, bir qonaq otağı, yataq otağı, mətbəx, hamam və sanitar qovşaq. İkinci mərtəbədə dəhliz, iki yataq otağı, bir qonaq otağı, hamam və sanitar qovşaq. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Pol laminatdır. Sol tərəfdə qonaq otağı. Qeyd etdiyim kimi evin kombisi də var. Dəhlizdən solda bir yataq otağı. Və sağ tərəfdə mətbəx yerləşir. Burada hamam və sanitar qovşaq ikisi birlikdə. Qalxaq ikinci mərtəbəyə. Bura ikinci mərtəbənin dəhlizi. Hal-hazırda tamamlama işləri gedir. Hazır təhvil veriləcək. İkinci mərtəbəyə aid hamam və sanitar qovşaq. Dəhlizdən solda qonaq otağı. Dəhlizin sonunda solda yataq otağı. Və burada ikinci mərtəbəyə aid ikinci yataq otağı. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat kəsəbəsində 1,8 sot torpaq sahəsində 2 mərtəbə 5 otaq həyət evi satılır. Sənəd torpağın çıxarışıdır. Evə də çıxarış almaq mümkündür. İstilik sistemi kombidir. Ətraf tam yaşayışdır. Qiyməti 85 min manat. Real alıcı indirim mümkün. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.